Salam, hər vaxtınız xeyirli olsun. Bu gün Türk mətbəxindən olan bulğurlu köftə hazırlayacağam. Bunun üçün bizə lazım olacaq köftelik bulgur, 1 stəkan başından 1 barmaq əksik, yarım stəkan manı və başından 1 barmaq əksik qaynar su əlavə edib qarışdırıram. Üzərinə streçlə örtüb 20 dəqiqəlik qoyuram kənara. 20 dəqiqə keçdi. Üzərinə 2 ədəd qaynadıb süd kəcin xırda gözlən keçirdim. Kartofu əlavə edirəm. 300 qram ət əlavə edirəm. Ətin tərkibində soğan da var. Soğanı maşından çəkmişdim. Ətlə birgə. 1 Bir qaşıq tomat Yarım stəkan un. Bir ədəd yumurta. Duz, istiot və yarım qaşıq ciyrə əlavə edirəm. Sucirləni əlavə etməyə də bilərsiz. Bir diş sarımsaq da əlavə edirəm. Və bütün bunları xəmir yoğururmuş kimi yoğururuq. Əvvəl əlimi suya batırıram, sonra isə qozdan bir az böyük parçalar götürüb forma verirəm. Əlimi suya ona görə batırıram ki, bulqur əlimə yapışmasın. Çox qalın, çox da nazik yaymıram. Əlimi hər səfərində mütləq suya batırıram. Bu şəkildə köftələrə forma verdim. İndi isə qızardacam. Yağı çox yaxşı qızdırıram ki, köftələr tavaya yapışmasın. Koftələrimiz hazırdır. Çox gözəl, çox dadlıdılar. Əminəm ki, əsas da uşaqlar çox bəyənəcək. Sağ olun, salamat qalın.